Oktyabrın 27-dən yeni bir ekspress marşrut xətti fəaliyyətə başlayacaq. Yeni təşkil edilən xətt üzrə avtobuslar metronun Xalqlar Dostluğu stansiyasından başlayaraq Qara Qarayev prospekti, Karovlu metro stansiyası, Heydər Əliyev prospekti, Yusuf Səfərov küçəsi, Neftçilər prospekti, Azneft dairəsi, Bibi Heybət lükbatən nəqliyyat mübadilə mərkəzi istiqamətində hərəkət edəcək. İlkin mərhələdə daşımalara 10 ədəd avtobus cəlb ediləcək. Xətt üzrə avtobuslar səhər saat 06 və 30-dan, axşam saat 18:30-a qədər fəaliyyət göstərəcək. Gediş haqqı 0.60 olacaq. Avtobuslar hərəkət sxemi üzrə bütün dayanacaq məntəqələri üzrə deyil, yalnız əvvəlcədən müəyyən edilmiş sərnişin tələbatı daha çox olan məntəqələrdə dayanacaq.